Evladı ilə eyni taleyi yaşayan müğənninin keçmiş həyat yoldaşı qızından niyə imtina edib? Bir ata uşaqlarını görməkdən imtina edirsə, ona necə ad qoymaq olar? Həmkarları onun haqqında danışmaq istəmədilər. İlahə İbadovanın ən yaxın sənət yoldaşları belə onun haqqında müsahibə vermək istəmədi. Mənim haqqımda danışmaq bir o qədər asan da deyil. İlahənin atası niyə qızına əsəbləşdi? Mənim əsəb Sen bana korkmasın edeceksin. Kederli hayatı ile onun sirrinde İlahə İbadova.